Hörmətli cənab prezident, sizi ad gününüz münasibətilə səmimi qəlbdən təbrik edirik. Sizə sülh və əminəmanlıq, uzun ömür ailənizə və ölkəmizə uğurlar və tərəqqi arzu edirik. Siz Cənubi Qafqazın ölkələrindən birinin liderisiniz. Bu gün siz Azərbaycan Respublikasının sosial-iqtisadi inkişafında müsbət dəyişikliklərin təmin olunması, xalqımızın rifahının yüksəldilməsi üçün maksimum səylər göstərərək ligində sülhün və sabitliyin möhkəmlənməsinə kömək edirsiniz. Sizə möhkəm can sağlığı, xoşbəxtlik, ali dövləti fəaliyyətinizdə yeni-yeni uğurlar arzu edirik.